Əqrəb bürcünün kişiləri. Əqrəb bürcünün kişiləri bürclər arasında qisası sevən bir nömrəli bürclər siyasına daxildir. Yəni onlara bir balaca pislik eləsən, heç vaxt unutmurlar. Elə qadınlar da, kişilər də heç vaxt unutmurlar. Qisaslarını yerdə qoymurlar. Əlləri çox ruzilidir. Əllərinə istənilən qədər pul düşür, amma buna baxmayaraq bədxərc siyasına daxildirlər. Bir müddətə qədər əslində bədxərclər, məsəl üçün, 30 yaşa qədər hardasa bədxərclik edirlər, amma 30-dan sonra yığımcırdılar, çox ailə canlıdılar, ailəsinə çox bağlıdılar. Amma bəzi məqamlar var. Onu, məsəl üçün, əqrəb bürcü bilədi ki, tez soyuyan bürcülər. Biraz nəsə görən kimi, mənfi nəsə görən kimi, xoşa gəlməz nəsə görən kimi tez soyuyurlar hər şeydən. Əqrəb bürcü çox ehtiraslı bürcülər siyasına daxildir. Elə demək olar ki, birinci sıradadır. Onlar qadınlarını sahib çıxırlar, çox sevirlər. Aşırı yəni qadınlarına diqqət göstərirlər. Amma qadınlarına balaca bir şey nüksan görən kimi tez soyuyurlar və sevgidən tez vaz keçə bilən bürcülər siyasına daxildir. Və bu xarakterlərdə biraz əkizlər bürcünü xatırladır tez soyumaqlarına görə. Və əqrəb bürcü sevgi bürcü kimi təmsil olunur. Bir də əqrəb bürcünü biraz dava xarakterli şeylər də var. Bu da şir bürcünü xatırladır. Əqrəb bürcü tez dalaşandılar. Onlarla dava eləyədikdə ehtiyatlı olun. Çünki əqrəblər sizi qalib gələ bilərlər. Əqrəblər çox ağıllı bürclər siyasına daxildir və çox savadlı bürclərdir. Yaddaşları da çox güclüdür. Nəzərinizə alın.